koridorda bura bizim yatak yerimizdir. Burada su falan hamısı var. Bu var. Bu. Size belə bir şey verirlər, çanta. İçində belə damaşni olacaq. Nəm salfet veriləcək. Pasta, fırça. Burada adapter taxmaq üçün yer, əşyalarınızı qoymaq üçün kilitli bir yer. Bu yastıqlar əslində üzdü deyə. Yok, bu arada onun burun üz. Bunun üzünün üzünə üz vurur. Üzünün üzüne üz vurur. Üzünün üzünə üz vurur. Bu arada yavaş-yavaş tərpənirik. Mənim yerim hazırda. Belə bir yerdən keçdik ki, mətbəxə gedə bilək, ya da restoranı. Bura restoranıdır. Biz hal-hazırda Qardapaniyaya çatmışıq. İndi burada sərnişinlər yoxlayacaqlar, düşürəcəklər. Biz amma Tbilisiyə gedirik. Peçatıma baxın. Bu arada yeri sizə yıldırıb sizi açdıracaqlar. Yəni ən axırda açdığınız yeri siz özünüz yığarsınız. Bilin bunu. Hayır Gürcistan. Bilin ki qatardan düşəndə bu bavulları əlinizdə pilləkənlə qaldıracaqsınız və bayağı bir böyük məsafədir. Bunu bilin, ona uyğun yığın bavulunuzu. 11 kilodur mənimki. Biz gəlib burada qaldıq. Heç birimizin interneti yoxdur, mənim də internetim bitdi. Biz qalmışıq yolda. Fatimə burada roaming eləməyə çalışır. Vəziyyət bu yerdədir. Metro oradadır, amma metroya getməkdən başqa hər şey edirik. Əgər nömrə alacaqsınızsa, nömrəni Tbilisiyə çatın elə dəyişin. Mən nömrəni Qardabanidə dəyişdim. Roamingə çıxdı. Ne qalmışam internetsiz yolda. Daha sonra qalmışıq yolda. Buralar hələ ki belədir. Biz indi taksidəyik. 20 lariyə danışdıq getməyi. Haradı bilmirəm, otelimizin konumunu göstərərəm. Bizə girişdə 50 lari dedilər. İnternetimiz olmadığına görə məcbur. Gəlişimizlə bərəkət gətirdi. Hal-hazırda yağış yağır. Bu arada biz işə evə biraz yerləşməyə başlamışıq. Evimiz bu şəkildədir. Bu otaq belədir. Bizim hamam tualet. Bura kuxna. Böyle mini bir yer. Bir de bizim heyətimiz var. Ama buranın açarını tapa bilmədim. Ona görə maalesef həyəti belə göstərəcəm sizə. Hazırlaşdıq. İndi gedirik. Şəhəri kəşf eləməyə. Yemək yeməyə. Ölür yacından. Səhərdən hiçbir şey yeməmişik. Gecəni yatmamışıq. Hətta saat 23-dən yeməmişik də hiçbir şey yemirik. Gecəni yatmamışıq. Saat 5-dən oyadıqlar bizi. Ne zablar çəkmişik. Ne zablar çəkmişik. Ay düşdü. 11 kiloluk bavulu, 2 kiloluk da çiyin sumkasını o boyda pilləkən qaldırmışam mən. İndi baxın da Yerde biz yemək yeyə bilməmişik. Dəhşət. Mən ölürəm acından. Aa, ne işin yerdi? Belə bir yer gördü, istedi göstermeyi istedim. Belə bir yere girdik. Giririk daha doğrusu. Yeməkləri budur. Buradan yeməklər gördüm, ürəyim qalxdı. Mən kafeye girdik. Götürdüklərim bunlardı. Porsiya olarak çok balaca porsiya götürmüşəm. Bunlara 7.80 doları verdim. Təxminən bizim pulla 5 manat. Bence süperdi. Aklım ilk de yemədim. Samsaqlı da. Bu arada onu deyilərəm ki, çok istidir, çok. Dostlar, vişi pullandı. Bunu bilin. Hatta molda 1 laridir. Fatimənin sürə sözləri var. Fatimə xanımın gördüyüm ən rezil moldu bu arada. Yəni Su yoxdur. başa düşürəm Xristian ölkəsində, amma yenə də biraz inkişaf eləyək. Və giriş 67 qəpikdir. 1 lari. Bunları bilin elə girin. Və özünüzlə su butulkası daşıyın. Məhəllədəki qüdrətin gücünü. Dostlar, ümumiyyətlə Gürcüstanda eskalator qıtlığıdır. Heç yerdə eskalator yoxdur. Nə vağzalda biz bəlkə bir folklor qədər qalxdıq. Çamadan Qaçıram, 11 kilonu daşımışam. Və biz yenə yuxarı qalxar gedirik. Nə? Qalxan var, düşən yoxdur onlardan.
Bəli. Nəsə, ancaq mənfiləri sayırıq, hələ müsbət çıxmayıb. Hər kimi spotu. Nə olar, müsbət bir şey olsun. Dəftər tapım, günlük yazsın. Günlüyümü gətirməmişim. Bayaq girdiyimiz mall buraydı. Bu iticilər, Gürcü milləti çox iticilər, heç səmimi deyillər. Mən belə bilirəm, olar. Bayaq sənə bir Çin atdı Hə, hətta. hələ biri mənim tutması belə çıxardırdı pencəyini, Çiğnə. Nə sevmədim. Sevilmədi. Son 6 saatdır buradayıq və hələ ki polis yoxdur. Belə maqnitlər seçməyə və hələ seçib bitirə bilməmişik. Bunları seçdik, aldığımız bunlar da bu qədər şeyin arasından. Biz indi belə bir yerə gəlmişik. Buradan Gülçay keçir. Hara gedirik? Kanat. Kanata gedirik. At. Gürcüce maksimum bildiğim kanal Cobat. Logografer. Çengargat. По-моему, bilmiyorum. Mən onu da bilmirəm. Qiymət soruşmaq bu qədər sıraya mı dayanmalıyım? Məncə qabağa gedib qiyməti soruşa bilərik. حبيبي بدكم هنا بارك No? Bəlkə turistlərin birindən soruşaq. Olar. Dəsə kanatın qiyməti 5 dolar idi. Bu çox gözəl bir kafedir, adını bilmirəm. Böyük ehtimal ki, buralarda bir yerdə olar. Belə bir yerdir. Mən kilsəyə girə bilmirəm çünki malum qadağalar var. Mən içini görmürəm. Sizinlə birlikdə görəcəm. Çox qəşəngdir bu binalar. Bilmirəm məndən eyni fikirdə olarsınız yoxsa ya. Mən belə küçələr çox sevirəm. Belə köhnə küçələr, köhnə binalar, elə yazılmış qarajlar. Tapmışıq və qarson Azərbaycanca danışa bilir. Yeməklər belə qartoflu, ostrudu, salat ona yaraşır. Yəni Azərbaycan dilli ofisiant tapmaq dəhşət bir şeydir. Bu işə bizim axşam yeməyimizdir. Bu qozlu çoban salatıdır. Mən dadını bəyənmədim. Çox qoz dadı verirdi. Heç qoz dadı gəlmir. Mənə ancaq qoz dadı gəldi. Mənə heç qoz gəlmir. 25 lar idi, bu 35 lar idi. Ancaq kartofunu, dana ətini yemişəm, yeyib. Yeməyiniz haqqında məlumat. Kartofili. Şnitzel çox duzsuz idi. Yəni duz səpdim, güclə yedim. Kartofili də normal. Dünyanın hər yerində olduğu kimi. Fatimə hər yerdə yediyi yemək budur. Bundan başqa yemək yemir. Sizin yemək haqqında məlumatlarınızı alım. Bu qəşəngdir, ətriyyatları çox dudlu və çox yağlıdır. Və aşırı dərəcədə biber qatıblar içinə ki, onu yeməyəcəyik. Qəşəng məkandır. Yeməklər olaraq ortadır. Çox da belə wow deyil. Çətin tapdı. Məkanı mən də bəyəndim. Dubaidə, İstanbulda olanlardan qat-qat ləzzətlidir və də doyumludur. Amma Onu da tək bildirim. problemi Amma- var. Onu deyə bilərəm ki, təbii ki, bizim ölkənin mətbəxinə çatan yoxdur, qətiyyən. Bura bizim bayaq oturduğumuz yer idi. Bura o kafenin davamıdır. Geri qalan hissəsi buradadır. Qıza burada şəkillər çəkdirirlər. Həddindən artıq gözəldir. Budur. Ne güzeldi. Burada bloknot hissəsinə girmişik və mən günlük yazdığıma görə bunlara baxıram. Bu tərəfdə var. Orada düyməli nələr var. Bu tərəfdə də belə var. Belə düyməllər var. Bu arada minişodayıq. Amma mən ən çox bunu bəyəndim. Da o dəftəri ala bilmədik. Çünki içi nöqtəli idi. Yəni düz xətli deyildi. Günlük yazmaq üçün yaxşı deyildi. Daha çox belə sketchbook kimi işlətmək olardı, şəkil çəkmək olardı. Ona görə mən ala bilmədim onu. Özdə qiyməti qəşəng idi. Hardasa 17 manat eləyirdi. Və o Bakıda çox bahadır. Burada kitablar qoyublar. Kitablar satırlar. Və metro. Fatimə səncə qazanacaq? Bilmirəm, amma yoxlayaq da. Oha! İkisini birden kazandı. Pingvini götürebilsen süper olardı. Market bazarlık eləyirik. İki Fatimənin arasındayım.
Aldım, kabul ettim inşallah. Gürcüstanda taksi şoförü bizə Azərbaycan mahnısı qoydu. Mən bu mahnını ümumiyyətcə bilmirəm. Bizim üçün Azərbaycan mahnıları qoyur. İki cahan, mən bu cahanız. Benim rəyim sənsən. Buna deyirlər ən ucuz səyahətin masası. Fatimə bir tərəfdən içdi çayçı, bir tərəfdən soyuq çayçı. Hər şey Aromalıdır, ona görə qatı qarışdı. Mən amma soyuq çaydım, mən çayla aram yoxdur bilirsiniz. Bizə ki, Göstərə bilərsən? baş alətləri. Sabah Fatimə bilirsən, sola bilirsən. Davay, çəngəllər mənim. Ya da o çöp. Fədakarlığı bizə elədiyinə görə minnətdarıq sizə. Fatimə ürəyi dözmədi, ikinci çörəyi də doğrayır. Harda var belə yemək? Özü Gürcüstanda yeyirik bunu. Bu da Fatimə xanım. Lüks dəsmalınız. Arkadaşlar. Herkese salam, ben Fatima. Bugünkü kombinim necə olub? İndi yeni bir ayaqqabı Vietnamka giyinəcəm. Ayağımı vuracaq yoxsa bilmirəm. Şübhəli. Halbuki Sonanın dilən ayağını apardı özüylə, əmin olun. Amma biz dərs almalıyıq. Biz dünən buradan keçmişdik. Bir şey yox idi. Burada təxminən sərgi açıblar mı, bazar açıblar. Belə aksesuarlar, çantalar, toxuma çantalar da var idi. Deyinə görə təbii daşdı. Bunlar deyil, onlar idi. Belə qolbaqlardı. Almaq istədim amma qoymadılar. Bahadır. Çünki təbii daş deyil. Belə önlüklər var burada. Aa, nə qəşəngdir belə. Çox qəşəngdir. Bu da qəşəng. Mən prosta bunu alsam mama mən çünki mən bunu toxuya bilərəm. Çox qəşəng görünür. Bayağı. Şöyle 55 var idi. Dünənki çəkdiyim yerlər bugün daha qəşəng görünür. Mən istəyirik prosta içinə baxmağa ki içi necədir. Stilli. İçi çok bir şey vardı. Wine. Böyle bir yer. Ben oranın prostu gösterdim size. Oraya mesela akşam gelmeye daha geçeydi ki. Önce bu kombine ortalığı geçmiyor. Ama hiç onun için çıkmamışlar. Biz bugün kanata gideceğiz. Ona göre çıkmışlar şöyle. Hiç güzel görünür ha. Dil bilmirəm. Her yerde translator gəzdirirəm. İki tane kız var ya burada. Belə bir şey oldu. Ben biraz şəfiqdəydim axı. Vietnamkada yani. Məni ayağıma yara elədi. Ona göre bugün Krasovkadayım. Çok bərbad pis günə düşüb şişdi ayağım. Göyərdi. Ne akşam ne kadar. Ben vurdum sağalmadı. Zonqluyurdu bildiğinizde. Yani düzelmedi. Bugün de şəfiq giyinsem ayağım vapşe bir pis günə düşəcəkdi. Ona göre şəfq almadım. Ya indi şəfq almağa gedirəm. Bundan sonraki 3 gün yaşayabilirim. Gezebilirim. Görebilirim. Yoksa ben otelde kalacağım. Koyardık saatler. Yoksa ben otelde kalacağım. Onlar gezecekler. Vlogun devamını onlar çekecekler. Çeker deseler necə gəldi kokuyu. Arada size bir şey diyeyim. Her yer Spar'dır. Her yer istisnasız. Başka market tapabilmezsiniz. Spar'da dalaştık. Çünkü bir tane su, bir tane de füstiye benzer bir şey. 7 lari aldılar. Halbuki 2.50 bu 3 lari nə qədər eləməli idi? Bir 7 lari aldılar. Ve gelip deyiblər ki bize çek gösterin ki. Vermədilər. Çek vermeyiblər bize. Bu arada orada çalışan biri yani Azerbaycanca danışabilirdi. Çek vermeyiblər bize. Bizden çek istəyirlər. Bundan eləyirdi bizi. Onunla elə danışıb, yenə qulaq asmır, fikir verirdi. Günə belə başladıq. Bax. Bu da var. Sizcə hansı olsun deyə sual verə bilməyəcəm. Buna baxın. Gürcüstan yazılır. Gürcüstan yazıb görməmişdik. İnşallah. Şeylər də var. Mesela burada da 3 dənəsi var idi. Belə maqnitlər də var burada. Orada çöl yazmışdı.
Böyle Georgia. Bu. Su qabı. İstəyirsən? Bilmiyorum, bir şey görünmüyor. Belə bir yer var burada. İndi bir də oturacağıq. Çok eşlenki yerdi ve tatlı, mini, estetik. Ben ne almışam? Böyle bir defter aldım. Yeni də. Georgia. Böyle Georgia yazılan qələm. Georgia. Bir taraftan da meyve yeri. Bir də bunun tatlılığına baxın. Ne bir şey var idi. Hə, 4 layla. Bir dal gəl. Tezden qaydası değilim ora. Bir de böyle bir şey almışam. Onu aldım. Bunu niye almışsan demeyin. Ben de bilmiyorum niye almışam. Aldım sonra. Aldım. Qəpiklər o qədər bol idi ki. Niyə baxın? Georgia. İndi bunu telefonuma takacağım. Bu bir dənə daxil. Evet. Ha, burada. Ama yıkıram ki elimde kök taşımayayım. Böyle meyve yeyirik. Bəli, bura gedirik. Dünənki kanata gedirik. Kanata getmək üçün bu yolu keçməliyik. Və bu yolda hər an sökülüb töküləcək kimi bir his verir. Biz indi hara gəlmişik? Bura nədir? Körpünün körpüsü. Size buraları gösterim. Biz indi buradaki bu kanata minəcəyik. Görürsünüz. Top vaxtı. Kanat növbəsindəyik dostlar. Üzümü belə tutmuşam günəşin arkasına tərəf. Günəş buradan vurur. Görürsünüz necə gözəl görünür burada. Amma düşürəm. Qaralırıq. Mənim dərim yanır rəsmən. Yanır. Bu kimi süd içə bilərəm. İç. Mələ biz burada Sırangözü, bura kassadır. Buradan alacağıq, buradan keçəcəyik. Orada minəcəyik. 30 saniyəyə qalxır. Bu hissədən də qalxırıq. Dostlar toydu burada. Ha yol qəşəngmiş mənzərəsi. Ha düşdük kanatdan. Bura kanatdır, yuxarı hissəsi. Bəli dostlar, Sona xanım taxmadığı qolbaq da axtarır, yelpik də axtarır. Bir dənə yelpik yoxsa Sona? Yelpənək. Sona yelpiyə yelpənək deyir. Yelpənəyin də nə olduğunu yəqin ki bilirsiniz. Sən Sunkova oxşuyur. Bəli, Sona xanımı çəkirəm. Burada ancaq siz alkoqol şeylər tapa bilərsiniz. Bunu götürək aparaq sanarım. Onu özümüzün aparaq. Bəli, kara. Ben böyüdüm. Dinamo itu sa Instagram ano pa sa udah pas kita. Sa Instagram mo Dinamo. Burada fikirləşirik ki, hansını çəkdirsə olar. Burada ana heykəlidir. Dronla çəkiş eləyəcək. Məncə əl sallamada Birimiz belə eləyək, əl sallayaq, hərəmiz bir şey eləyək. tullanma riskli bir şeydir. Tullanma eləməyək. Tullananda biz tullansaq bir də çəkiş haqqımız yoxdur. Ona görə əl sallayaq. Birimiz əl sallayaq, birimiz də belə dayanarıq. Bəli, artıq videonu çəkdirdik. 2 dəqiqə verəcəklər videonu. Onlar da video çəkir. Bu da drone ilə çəkdir. Belə olur çəkiliş. Biz ücə ana heykəlindən yavaş-yavaş biz aşağı düşürük. Necə buranı belə göstərə bilərəm sizə. Влево вниз, там есть автобус такой, будет вас возить. Идите сперва направо на бамбус, Heç başa çıxmıyor. когда устанете, то вниз, и потом на нем можете покататься. Heç başa çıxmıyor. Потом идите. Biz ani qərarla Botanika bağına girmədik. 4 lar idi. Amma Batumda girəcəyimizə görə girmədik. Baxın. Ana heykəlini gördük. Ona kadar gidelim. Ha? Neyse mən bilmirəm. Mən nadir hallarda mahnı sözü bilirəm. Mən musiqiçiyəm və axşam bunlarla bir oyun oynayacağıq. Və o oyunda da mahnı tapmalıyıq. Sizi kim udacaq? Mən tutacağım izləyirsin. Kim udacaq? 3 saniyə vaxtım var böyle sən. Bu arada onlara 6 saniyə verirlər, mənə 3 saniyə. Çünki musiqiçiyəm də. Sizcə nerede haqq, nerede ədalət? Belə daha yaxşıdır. Buna baxın. Gəzən restoran ya da gəzən kafe. Boranıdır bu arada şu an. Boranı dadı. Çok qəşəngdir. Qətiyyən yad hiss elə. Bu bizim girdiğimiz restoran idi. Restoran belə görünür. Çox qəşəng restorandı. Bizimkilərdi. Restoran ümumi
Biz restoran ümumi görünüşüdür. Baxın, restoran adı budur. Girişi budur. Belə bir yerdədir. Bəli, biz gedirik. Hara gedirik? Sameba katedralı. Biz burada tıxacdayıq. Tıxac gördük şükür sonunda. Bəli. Sameba katedralına gəlmişik. Hep kiseye gelmiş. Buranın içine girebiliriz. Ama buranın içine girmek için bence şort giymiş. Onu bir bağlayacağız, yufkaya çevireceğiz. Görək. Vav, baxın. Çox Vağzaldan qəşəngdir. birbaşa buralara bir yere düşməliyik. Bura çıxırıq. Bura. Və super. Bəli, Georgia. Uşaqlar, Soma yerinə mən danışıram. Həmin o kilsənin içi də hal-hazırda Soma gəlmədi. Çünki şort geyinib. Bəlkə bir influencer kimi yaxşı göstərə bilərəm, amma onu şam yandırır normal olaraq. Biz müsəlman olduğumuz üçün önəmliyik. Burada deyəsən nəsə ibadət gedir, amma bilmirəm harda gedir o ibadət. Normalda saat 3'də olmalıdır bunların ibadət, amma kilsənin içində şamlar satılır. Belə sonra buradaydı, mən çayını çəkəm belə. 2 dəqiqə boş qoydum sonanı. Sonra dağa daşa dırmaşıb. Mola gedirik. Galeriya, mol. Oligarxımız. Məndəki pullar qutardı, keçmişik sənə. Şunun gözəlliyinə. Ayda ise hamısı lambacı. Məlumat eşitməməliyik. Polis maşınları. Siz sonanı belə şey bilirsiniz, elegant takılıyor, amma əslində olan sonanın iç yüzü budur uşaqlar. Bunu vloga qoymasan heç nədə. Ama çok güzel. Bəli, Sonra 65 laridir. 65 lari. bəli dostlar. Böyle 65 lari ne kadar ilerisi Heç bir fikrim yoxdur. 50 manat falan. Olmaz verim. Amma dəymir, New Yorkda özdə 50 manata bunu vermək. Ama değer bir şey. Prosta büyük olacak bilmiyorum. Da sevdiğim O geleceğim. neçədir? 38. Onlar sonra Vietnam qalır və gəlib baxmaq istəyir. Nə düşünürsünüz Sona xanım? Nereye bilmiyorum. Yeriyəmirsən? Hə, o mənim də yeriyəmir. Sence 38? Ahım. Spardan sonra ilk defa yeke süpermarket görürük. Market değil. Eve bir ton su almışıq. Ancaq su alırıq. Ancaq su içirik. Baxın. Görürsünüz? Hamısı sudur. Dondurma seçirik. Mən də bunu seçmişəm. Bu buzalı bence. Acıq buz. Güzel. Ya tadı bir şey var. Tam tuz da değil. Bu buzla maruzdan karşıladı. İkisi birinden. Geçelim. Niye hazırlığında bir geçelim? Var ya premium marketler orada olur. Oldu. Çok soğuktu. Dişim de oldu. Acı sakız adı verir bari. Çok yorgun ama kızlar. Dostlarımla aramdakı uyum. Ya da ki Gürcistan'dan ben. Kürdüler alkaş biz. Gece vakti böyle çok da video çekmemiştim. Şimdi gece vakti. Metro tərəfdəyik. Dostlar, ben Gürcüce bilmirəm, ama Gürcüce bilenler okusun bunu. Neyse, mitingdi dostlar. Hadi beni son mesaj. Bu bizim burada sonuncu günümüzdür. Artık gedirik. Batma gedirik. Burada arkada bunu gösteririz. Bu bizim evin məlumatlarıdır. Birdən lazım olar gələndə yenə. Nömrəsi, Wi-Fi kodu falan hamısı. Sizə belə göstərə bilərəm. Özüm bunu giymişim. Var. Ayaqqabılarım. 2 dənə əlavə sumkam.
içinə.